Əsgər balamız Tərlan balanın anası Rəqsanə müəllimənin ad günü üçün hədiyyəsi. Elə bil başımda tatsan, ana, hər zaman sən başımızdasan. Hidmətdə olsan da bunu bil, çıxmamsan yaddaşımdasan. Doğum gününü təbrik edirəm, bilirəm yenə də məni düşünürsən. Əsgər anası adını qazandın, bu adla sən gözəl görünürsən. Əslində gül, şənlən bugünə, əsgərə hər kəs hörmət eləyir. Bir vaxt lay-lay dediyi uşaq böyüyüb vətənə xidmət eləyir. Əsgər anası möhkəm dayan, dizində qüvvətin qoy tükənməsin. Elə sevin, elə şənlən ki bizi bugünə salanlar qoy sevinməsin.